Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bizdə də yoluxma sayı daha da arta bilər, amma sürətli artacağını düşünmürəm. Çünki artıq əhalinin böyük bir qismi peyvəndənibdir, booster dozanı da artıq az qala 2 milyon insan vurdurubdur. Big Az xəbər verir ki, bunu Milli Az açıqlamasında həkim infeksionist Azər Naxiyev deyib. Mütəxəssis bildirib ki, bəzi qaydaların yenidən sərtləşdirilməsi ehtiyacı yarana bilər ölkəmizdə yoluxma sayının sürətlə artmayacağını düşünməyimə. İkinci səbəb isə budur ki, bilirsiniz ki, hələ müəyyən məhdudiyyətlə qalır, tam aradan qaldırılmayıb. Virusa yoluxanların sayında artım olacaq və bu gözlənləndi, amma Gürcüstandakı kimi artım olacağını düşünmürəm. Bizdə pandemiyanın üstə aldığı ilk vaxtlardakı birinci, ikinci dalga dövründəki kimi yoluxma sayı 5000-ə də çata bilər. Bu rəqəm yenidən təkrarlana bilər. Omikron stamlı çox sürətlə yayılır, yoluxuculuq qabiliyyəti yüksəkdir. Bağça yaşlı uşaqlar, məktəbli uşaqlar arasında daha çox yayılır. Üstəlik də bu virusa əvvəl keçirmiş insanlarda yenidən yoluxa bilərlər. Hətta bu yaxınlarda Delta ştamına yoluxanlar belə yenidən yoluxa bilərlər, hətta yoluxanlar da var artıq.